Hörmətli izləyicilər, hazırda Spark MMZ-dən şikayətçi olan vətəndaşlar tikilməkdə olan binanın qarşısına yığdılar. Onlar bildirirlər ki, 55 aydır ki, artıq o bina təhvil, çoxdan təhvil verilsə də 55 aydır ki, təhvil verilmir. Bir dəqiqə, bu gördüyünüz bina budur. Bu hissədə tikilir, Təbriz küçəsi ilə Kəlimzadə küçəsinin birləşməsidir bu hissə. Və sakinlər də neçə aylardır artıq binanın tikintisini gözləyirlər. Buyurun, özünüzü təqdim edin. Spark sakini. Biraz ucadan danışın, zəhmət olmasın. Spark sakini. Nədir şikayətiniz? Birincisi, təşəkkür edirik ki, gəlmişsiniz. Səsimizə səs vermişsiniz ki, çəkirsiniz, indi tanıqdırırsınız. Gördüyünüz kimi, bu, belə vəziyyət belədir. Çox belə acınacaqlı vəziyyətdədir. Neçə vaxtdır kirayada qalırıq. Amma halbuki biz çoxdan uca evimizə köçməliyik. Çünki bizə 20 ay vaxt demişdilər ki, kontraktda da yazılmışdı ki, 20 aya təhvil verəcəklər binanı tam təmini vəziyyətdə. Vəziyyət amma görürsün necədir, bu bir. İkincisi də ki, demişdilər ki, kiray haqqını vaxtında verəcəklər, özü də 3 aydan bir. Vermirlər qətiyyətlə, neçəsinə gecikdirirlər. Neçəsinə də ki, ancaq qırğından ala bilirik. Səbəb nə göstərirlər, vermirlər? Siz açıq havadasınız, nəsqan çıxarda bilərsiniz? İcazə verin, belə qalın. Gəx deyirlər ki, pandemiyadır, gəx deyirlər müharibə oldu. Bilmirəm, ona nə aidiyyat var. Çünki çəkilişlər, başdı mən, həyəcanlıyam ona görə deyirəm. Çünki tikintiyə heç cür o pandemiyanın aidiyyatı yoxdur. Yəqin bilirsiniz ki, işlər açıq havada oldu. Növbəti sakin. Aha, buyurun, buyurun. Təşəkkür edirəm. Özünüzü təqdim edin. Fatizə Zeynalova. Maskan zəhmətiniz. Biz 5 ildir çöllərdə öyük oğlum, evlər tikilmir, kirədə qalırıq. Neçə dəfə ev dəyişmişik, tikib başa çatdırmırlar ki, köçə göcəyimizə də. Belə. Nə deyirlər sizə? Bax, səbəb nə göstərirlər? Bu, hazırda o binanın təhvil verilməməsinin səbəbi nə əsasdandır? Bilmirəm, səbəbin deyirlər, bu ilin axınatan betonları təhvil veriləcək, sonra için düzəldəcəklər. Necə belə də alladırlar milləti belə. Maliyyə problemləri var, yoxsa nə səbəb göstərirlər? Bilmirəm, səbəbi mən bilmirəm nədir səbəbi. Yəni, bir vətəndaş kimi sizə nə deyirlər? Gedirsiniz, tutaq ki. Deyirlər ki, tikiləcək, tikiləcək, tezliklə tikiləcək, ancaq tikilmir. Belə bədlər verirlər. Kira pulu da ki, bir, məsələn, fevralı almalı, yox, alırıq, mart dalacaq fevralı pulu, vermirlər. Bunlar, belə deyim də, pilot layihədə tikilən evlərdir, yoxsa? Pilot layihədə. Bu, Nərmanov icra hakimiyyəti nə deyir bu məsələ ilə bağlı? Neçə dəfələrlə olmuş orada, söz verirlər, deyirlər, tikilib tutaracaq, elə-elə də qalır, belə. Elə bir şey yox. Yox. Kiraya pulunu verirlərmi? Kiraya pulu çətinliklə də, yəni çətinliklə verirlər. Aylarla gedirik, 10 günlərlə gedib orada. Aha, bəli, buyurun. Kiraya pulu da lazımdır, öyrək bizə evimizi tikib versinlər. Vəssalam. Kiraya pulu indi məcburuz olay, onun evində qalıq, vermək lazımdır. Ancaq ki, əsas bizə ev lazımdır. Belə, başqa sözüm. Artıq buna neçəniz dəvədir ki, bax, bu əraziyə gəlirsiniz? Çox, bir 10 dəfələrlə, neçə dəfələrlə gəlmiş. Çox, çox gəlmiş. Söz verirlər, elə 5 ildir belirlər. Sözlərinə əməl olunmur, deyir. Yox, əməl eləmək. Buyurun, dayı, özünüzü təqdim edeyim. Mənim adım Rauf'dur. Biraz möhkəmdən olsun. Rauf Hüseyinli. Binanı çəkmişsiniz, görürsünüz. Deməli, bizim müqaviləmiz 18 aydır. Oktyabr 2017-ci il. Bu, deməli, haradasa 19-cu ilin mart-aprelde təhvil verilməliydi bu bina. İndi 55-ci ayda gedir bu binanı təhvil verilir. Neçə dənə sahib deyişir? Bu bir qadın sahibidir. Bütün mənzillər satılır. Siz təsəvvür edincə 1200-1300 manata burada evlər satılır. Nə qədər pullar var idi. Bu tikintinin belə gedməyinin səbəbi aydındır və siz də başa düşürsünüz. Burada olanlar da hamısı başa düşür ki, pul yoxdur. Pul dövriyədən çıxarılıb, pul harası gedib. Bunu araşdırmaq üçün biz bu binanın sahibiyyə də, biz deməli bizim torpağımızı vermişik, mən məsələn vermişəm, obyekti vermişəm, mənzil də vermişəm. İndi mənə heç kim cavab vermir ki, bu satılan evlərin pulu haradadır. Heç kim bu məsələ ilə məşğul olur. Bu cəmat 70 nəfər, 80 nəfər. Ərzələr yazıblar. Hər bir
deməli orqana müraciət ediblər. Prezident aparatından tutmuş, icra hakimiyyəti, şəhər icra hakimiyyəti. Ki bu məsələni araşdırın, bu pullar haradadır? Pullar olsa bu tikilərə axır. Deməli neçə dənə sahib aradan çıxıb, təbii ki pulları götürür. Bir dənə qadın olub birinci sahib, bu Evrostroyun sahibi. O çıxıb gedib birdən pulları yoxa çıxıb. O gedib güya Türkiyədə yaşamağa, sonra internetdə elan verib ki, bu rəhmətə gedir. Yalandır. O qadının adı soyadı nə olub? Yani onu mən bilmirəm, indi bilirlər də onun adını, bilirlər o. Burada siz inanırsınız ki, burada 170-ə yaxın adam deməli öz torpağını, öz evini verir. Bizə bu günə kimi demirlər, kim qabağı olub sahib, kim bu sirdir. Sonradan bina hara təhvil verir, hansı təşkilata təhvil verir? Təşkilata değişmiyor, sahib değişir, onlar öyr aralarında müqavilələrə bağlıyorlar. İndi ki, bas sahibi siz, söz ki, deyin mənə kimdir sahib, sizə heç kim deməyəcək. Kim sahib bundan qabaq olur, neçə dənə sahib, 3-4 dənə sahib değişir. Bəs Spark'ın adı çəkilir, Spark eməndir? Hadır, Evrostroy olub, sonra indi olub, Sindi olub Spark. Bunlar bir-birinə verirlər, satırlar, qoyurlar, gedirlər, kiməsə verirlər uşaqlara. İndi inandırıram sizi ki, bir dənə yoxlama gəlsə ki, orada maliyyə vəziyyətini öyrənmək üçün, orada bir dənə məsuliyyətli adam tapılmayacaq. Hamı yazacaq ki, mən izbatçıyam, mən menedcerim, mən filanam. Bu yiyəsiz obyekt. Bunu, bu bütün burada, bu rayonda tikilən binanı prezidentin sərəncamı ilə, məndə var ya o sərəncamın nömrəsi. Bu icra hakimiyyətinə həvalə olunmuşdu ki, o buranı, bu rayonu deməli, yaşayış vəziyyətini, fondunu yenilətsin. Biz neçə dəfə olmuşuq deməli, bu keçmiş rayon icra başçısının yanında o boyun götürmür. Deyir ki, bəs siz də bu məsuliyyət daşıyırsınız. Siz niyə bunu, bu olan maliyyə, mən bir ixtiyarı qoşulan maliyyə. Sən maliyyə vəziyyətinin ixtiyarı yoxdur, axı bu müqaviləni sən bunlarla bağlamışsan. Səndən başqa bunları tender, siz tenderi keçirtmişsiniz. Və onlara kim cavab verir tikintiyə? Kim tender keçirdi? Bu adi bir məsələdir. Tender kim keçirdi? Nərimanov icra hakimidir. Siz cavablısınız da cavab verir. Bu cəmaat yığışsa, bütün cəmaat narazı olan cəmaat bu icra hakimiyyəti məhkəməyə verə bilər. Və nə qədər də kompensasiya ala bilər. Bilmirəm, bunlar yazırlar, boş-boş şeylər yazırlar, tek-tek. Bir dənə yazıb, hamısı kollektivlə bir dənə bunları, sənədləri əlavə edib, bir adam ortaya çıxmır, yürütümüz də var. Bunların, bu Nərimanov hakimiyyəti versə, ona başqa rayonda o abcinə Feyzullayev onu başqa rayonda icra başçı vəzifəsi verməzdilər. Onu deməli uğura cəlb eləyərdilər də onlar. Belə şeylər yox. Bu 18 ay müqavilə varsa, bu 55-ci ay tikilib hələ bilinmir bu haçan tikiləcək, 80 aya, 90 aya. Deməli bu şirkət bankrotdur da. Bu cəmaat nə qədər yaza bilər də? Prokuratura qalmır. Nə bilim, bu korrupsiya təşkilatına təşəkkür yazdığımız baxmırlar. Heç kim baxmır. Biri gəlib demir ki, bu yaxınlarda Milli Məclis qanun qəbul edib ki, bankrotluq barəsində. Biri demir ki, bu da bu gözünün qabağında bankrot təşkilatdır da. Gəlin bunu yoxlayaq, bankrot elan edək. Cəmaati qorxudurlar ki, bankrot olsa, yavaş gedirsə tikinti, onu da heç görməyəcək. Qoy gedməsin də, bankrot elan eləsələr, güclü şirkət, mən şəxsən qorxmuram. Mən bilirəm ki, bu bankrot elan eləsələr, bunları yox eləsələr, bu bandanı. Onda bir şirkət bunu qoyacaq və satışa. Bir an güclü şirkət gələcək, pulluyur da görür, hansını elə tikirlər. 4 ay deyə bilər bu binanı başlayıblar tikməyə, 7-ci mərtəbəni tikirlər. Onlar gəlib bunu alacaq, qiymətləndirəcəklər nə qədər bu. Saymayacaqları, uğurluqla pulları deyəcək bilmir, özünüz bilər. Hesablayacaqlar nə qədər bu tikintiyə pul buraxılır, ödəyəcəklər bu şirkətə. 4-5 aya bunu tikib cəmaatı da tikib təhvil verəcəklər, cəmaatı bu əziyyət etməyəcək. Hazırda tikinti gedirmi bu binada? Gedirir, o da bir aya, bir dənə, bir blokun, bir mərtəbəsinin karkasını bunlar tikirlər. Bu haçana,
Bu haçana tikiləcəkdir bizim bu. 55 aydır. Bu indi nə qədər 80 aya tikiləcək, 90 aya. Bu eləyir 7 ay, 7-8 il. Belə cəmaatı incitmək olmaz axı. Belə biri burada icra hakimiyyəti deyə yaxın durmur. Şəhər icra hakimiyyəti deyə yaxın durmur. Prokuratura deyə yaxın durmur. Hamı söz söhbət gedir cəmaatın içində ki, bunun bu kiminsə adınadır, böyük adamın adınadır. Qorxu var onun adınadır. O böyük adamdırsa, gəlsin bu şirkətə düşsün ki, cəmaatı incitmiyor, mən belə vəzifədəyəm, mənə ayıb bir məhəb yadır edir. Heç kim məşğul olmur. Milli Məclis qəbul eləyir qanunlar. Bankrot haqqında qanun qəbul eləyir. Hələ Azərbaycanda bir dənə təşkilat yoxdur ki, onu bankrotluğa görə bir cəlb eləsinlər məhkəməyə. Belə olmaz axı, cəmaatı nə qədər incidilir? 156 dənə adam burada öz mənzilini, öz torpağını, əksər hallarda bir mərtəbəli binalar olacaq. O torpaqların zadın hamısını hökumət bunlara havayı verir. Bunun elə bir dənə torpağını, 5 dənə bu vaxt gələcək, 5 dənə bu binanın qiyməti ilə burada torpaq var. O boydan bu şirkətə veriblər torpaq, bu da prezident hədiyə edir. Bunlar bu günlə hoqqalardan çıxır, hamı da dayanıb durağda. Elə bil ki, burada, indi biri bir dənə telefon uğurlasa, şəhərdə burada hamısı töküləcək, məhkəmələr, zat, şey, necə deyək o, cinayət məcəlləsi, o birisi burada. Burada bu boydana cəmaatı sürüyürlər, nə qədər uğurlular var, milyonlarda bunlar uğurlayıb. Baxan yoxdur, heç nə yoxdur. Nə qədər biz gəlib yığışa bilərik bura, nə qədər gedə bilərik icra hakimiyyəti, şəhər icra hakimiyyətinin qabağına. Nə qədər gedə bilərik biz Nərimanov icra hakimiyyətinin qabağına. Yeni icra başçısı gəlibmi bu rayona? Gəlirlər, hara yazırlar. Yox, gəlib bir yeni icra başçısı, təyin olub bu. İcra başçısı təzə gəlib, biz ona heç nə irad tuta bilmərik. Bəlkə bir gedib. O təzə, bir gündür, dünən birinci gün gəlib bura, biz ona götürüb, o insafsızdırlar, o gərək bir tanış olur ki, aparatını tanımır. O hələ rayonun maliyyə vəziyyətini bilmir. O bilmir nə gərək, çünki biz bir ay keçsin ki, biz gedək yanına deyək ki, bəs... Baxmayın da, yəni təhsil təhsil var. Biz hara yazırıq, ola təslim edirlər, biz hara yazırıq, hara yazırıq. Prokuraturadır, bax, Azərbaycan Respublikası prokurorluğudur. Nə qədər adam, ayrı-ayrı adamlar yazır, qrup şəkilində ərizələr yazılır. O yazır, şəhər icra hakimiyyətinə göndərir ki, Ərahimov, sizə tapşırılıb bu iş. Onlar göndərirlər Nərimanov rayon icra hakimiyyətinə. Nərimanov rayon icra hakimiyyəti göndərir istiparka ki, bu işlə məşğul olur. Biz arada şikayət edirik. Biz arada şikayət edirik. Şikayət, cavab verən üstünə ərizələrimizi göndərirlər. Onlar da görür, gülürlər, deyirlər ki, cəmaat da deyir ki, bunların hamısının marağı var orada, bu təşkilatların, onun üçün məşğul olmalı. Burada belə vəziyyətdir ki, baş çıxartmaq olmur. Bu hökumətdə bir qanun, belə bir şey var, belə. Milli Məclisdir, qanun çıxardır bankrotlardan. Onların bir şöbəsi yoxdur. Heç olmasa ora müraciət edir, tələb edirsin, məşğul prokuratura gəlsin, məşğul olsun ki, o aradan, dövriyyədən çıxan maliyyə hardadır? Kimin adındadır? O qadın ki, birinci pulları götürüb burada, onu bir axtarışa verməyiblər. Bu götürüb yem xərcləyir, indi xərclə özü üçün pulları xərcləyir, eləyir. Onu axtarışa vermək lazımdır. Onun, ondan sonra kimlər işləyib? 3-4 dənə sahib verir. Saxlayan. Mənim sözüm budur. Təşəkkür. Vay, şey yaz qarşı. Ama bir şəli, stop. Baltaraq o da bu. Полтора года будут строить дом. А фактически пятый год мы живем на съемной квартире. И еще хуже, что нам деньги не дают. Вот сейчас я должен платить за февраль хозяину квартиры. А я еще за январь не получу. Каждый день надо ходить просить. Говорят завтра, завтра, каждый день вот так. Gözünü tercüm edersin. Представьте себя. Леонид Фанштейн. И конца этому не видно. И стройка застряла, и деньги не дают. Когда кончится, никто не знает. Dediğine göre pullarını vermirler ve elin sonunda gelir, pullarını bunların vermirler. Her defa da söz verirler. Sözlerine kulak asan yoktur. Hadi. Özünü təqdim edeyim. Sədaqət Ağayeva. Maskanı çıxardım. Maskanı çıxardım, hə.
Bu binadan? Bu binanın sakiniyim bəli. 5 ildir belə çöllərdəyik. Bizi 17-ci ildə çıxartdılar ki, 18 aya sizin eviniz tikilib təhvil veriləcək. Ancaq 5 ildir gördüyümüz kimi küçələrdəyik. Biz evimizi istəyirik kızım. Biz başqa tələbimiz yoxdur. Evimizi tiksinlər, versinlər. Rahat oturmuşduq evimizdə. Siz bilirsiniz ki, bizim sakinlərin nə qədəri, neçə nəfəri vəfat edib bu evlərinə. İstər kişi, istər qadın. Məsələn, olmaz da belə, biz də istəyirik ki, tez tikib versinlər evimizi. Kirayə haqqına gələndə ancaq, heç kirayə haqqında ala bilmirik, normal vermirlər. Bir kirayə, bir ayın kirayə haqqını almaq üçün biz 10 gün ora ayaq döndük. Elə bil ki, bizi təhqir eləyirlər, elə bil ki, bizi, nə bilim, aşağılayırlar. İkinci bir, nə bilim, sort kimi insanlar var. Aşağılayıb sizə nə deyirlər? Bilirsiniz, orada insanlar var, prosto mən adını çəkmək istəmirəm. Deyir ki, siz sevinin ki, biz sizə hələ bu pulu veririk. Biz sizə bu pulu verməməliyik. Sən məni evimdən çıxartmışsan. Niyə mənim pulumu verməməlisən? Niyə görə? Bizə aydınlıq vermirlər ki, bu nəyə görə belə gecikir, nəyə görə bizə pulu vermirlər, siz adlarını niyə çəkmək istəmirsiniz? Çoxsunun adını da bilmirəm qızım. Düzün, yalan nə deyim ki, düzün deyirəm mən ki, çoxsunun adını da bilmirəm. Mən üzdən tanıyıram elə belə. Siz baş ofisə gedirsiniz. Bəli, baş ofisə gedirik. Gedirik, müdiriyyəti tələb eləyirik. Bizə müdiriyyəti göstərən olmur. Biz bilmirik bizim bu tikintinin başında kim durur, kimdir bunu idarə eləyən. Biz heç bunu da bilmirik. Qalmışıq da belə, çıxılmaz vəziyyətdə. Bilmirik, bu nə vaxt olacaq, nə vaxt hazır olacaq, necə olacaq. Da ayaq döymə, bütün hər yerə biz ayaq döymüşük. Ancaq bizim yazılı şəkildə hansı olsa hər yerə yazılı şəkildə də vermişik. Bizim sorğumuza cavab verən yoxdur. Qabağa çıxıb bir nəfər bizə demir ki, ay balam, səbəb budur, gözləyin, bir il gözləyin, 5 il gözləyin. Belə getsə mənə elə gəlir ki, biz elə bir 3-4 ildə bundan sonra nə etmək fikrindəsiniz? Nəyini qızım, ancaq bacarımız bunu, gücümüz buna çatır. Fikrimizi yönəltmək istəyirik. Ki eşitsinlər bizim səsimizi, eşitsinlər ki, mən hazır evimdə oturmuşdum rahat. Müraciəti kimi eləyirsiniz? İcra hakimiyyətini eləmişik, Bakı şəhər icra hakimiyyətini eləmişik, prezident aparatına kimi, hər yerə kimi gedilir. Bizə qaraltdırmışdı ki, hə, narahat olmanın hamısı bizdikdir. Hə, gedirik olaraq, bizi ora buraxmırlar, qapıdan bizi yola salırlar. Deyirlər ki, gedin yalanla, deyirlər, hə, gedin ofisə. Verəcəklər sizə pulu, gedirlər sakinlər, mən və başqalar hamı kim burada yığışıb, hamısında eyni scenaridir. Hə, deyirlər, hə, gözdə 2 saat, 3 saat bu ofisdə otururuq, sonra deyirlər, pul yoxdur, get sabah gəl. Gedirik sonra, o da 10-15 dəfə get gəl. Sonra harası gedəndə şikayətə, deyirlər ki, sən nöş gedirsən, şikayət edirsən, 10 gün gecikmə vardır. Deyirəm, söhbət 10 gün gecikmədən dövrək, söhbət oladır ki, hər gün get gəl. De ki, 10 gündən sonra gəl, rahat verər ki, problem yoxdur, gözləyərik. Amma yox, get gəl, işvi at boy, gəl bura, 3 saat orada otur, yoxdur. Torcu, sən və qay icra hakimiyyəti, gedirik, qapıdan buraxırlar, soruşurlar, deyirlər, pulunuzu almışsınız bu ayın. Deyirik, təri almışsınız, deyirik, ondan nöş gəlmişsiniz, deyirik, planı ev tikilmir, biz evi də istəyirik, yaxı. Deyəm, ancaq kiraya haqqını istəyirik, deyirik, yox siz, ona görə gəlməyin, nə bilim. Lap orada gəlsə, neçə nəfər gəlirik, deyilər ki, qoyun da biz işləyək rahat, bizi narahat eləməyin, oradan da bizi yola salırlar, vay belə, sağ olun. 5 il bundan əvvəl, 5-ci ilə keçmişik də, biz çıxmışıq kirayələrində, elə bilir, bizi paylaşdırırlar kirayə. 5 il qızım, bundan qabaq kirayələr neçəyə idi? 200-ə, 250-yə, indi bir otaqlı kirayə evi 500 manatdır. Biz isə bu bizim ərazidə də gənclik deyim, Nərimanov deyim, biz də tələb edirik. Bizim işimizə baxsınlar. Biz yazılıq, biz qalmışıq çöllərdə. Ev dəyişməkdən əşyalarımız xarab olub. Nə qədər o evdən bu evə. Bir də ki, biz danışmışdıq ki, elə bir hər ayın əvvəli biz aylığımızı alacaq. Bizim kirə vaxtımız gələndə biz qalırıq onun bunun ağzında. Yəni ki, verə bilmirik vaxtında. Ayaq döyürük ofisə bugün sabah. Bugün sabah. Da nə qədər olar bugün sabah? Nə qədər olar? Bizim evimizdə bu halda. Nə qədər gözləyək? 18 aya verilən evlər 5-ci ilə keçmişik. Müqavilələrdə dəyişilir. Biz dəqiq bilmirik kimdir bizim sahibimiz. Kimə biz müraciət eləyək? Kimdən kömək istəyək?
Nətər eləyək, necə eləyək, nə eləyək? Bir dənə əlacımız qalıb odur ki, yorğan döşəyimizi gətirək, tökək bura, burada yataq. Nə eləyək? Biz xahiş eləyirik, sakinlər yazıqdır. Mənim yoldaşım da rəhmətə gedir. O qədər həyətdə rəhmətə gedənlər var. Görməyiblər, kiraya evlərdən çıxmışıq. Niyə? Bizim öz evimiz yoxdur, gül kimi yaşayırdıq da həyət evində. Gül kimi şərait də vardı, ev də vardı, hər şey də vardı. İndi bizim günümüz budur. Biz nə kirə pulu ala bilirik vaxtında, nə də evimizi də tökmürlər. Gedəndə də pul almağa elə minnətlə, sünnətlə elə bilir biz dilənməyə gəlmişik, borcu almağa gəlmişik. Biz də kirayədə olan adamlarıq da, biz ay-ay kirəni ödəməliyik. Onda kirayələr yenə də təkrar edirəm, ucuz idi. İndi kommunallar hər şey qalxıb, biz çatdıra bilmirik. Pensiyacı döyüləm, heç yerdə işləmirəm. Mən necə dolanmalıyam? Xahiş eləyik sizdən. Vəzifədə oturanlardan, prezident aparatından bizə köməkli eləsinlər. Biz nə qədər çöllərdə qalaq? Çox xahiş eləyirik. Başqa danışmaq istəyən var mı? Beş ildir, bax, bizim də elə şikayətimiz elə eyni danışıqdır. Beş ildir, bax, bu vəziyyətdə yaşayırıq. Mənim 67, yoldaşımın 74 yaşı var. Bizim belə yaşımızdır ki, gedib biz kirayələrdə qalaq. Bizdə Sovet dövləti ev vermişdi. Ev verməmişdi ki, bizim əlimizdən alsın indiki dövlət. Hanı dövlətin başçısı, hardadır? Hanı pilot layihəni verdilər camatın əlinə, eləyir istədiyinizi. İndi onu da eləyə bilmirlər. Qalmışıq, bax, belə bu vəziyyətdə. İldə bir dəfə, iki dəfə adam ev, mütləq ev dəyişilməlidir. Kirayədə qalan adam ev dəyişir də. Səni saxlamırlar, axı, sənin pulun deyir ki, artırıblar, kirayə haqqı artırıblar. Onu verə bilmirik biz. Pensiya adam, pensiya yaşayır ikimizdə. Hardan olmalıdır bu, niyə tikilmir bu evlər? Qalmışıq düşələrdə, qalmışıq o deyir, onun bunun qapısında. Bizim bu çağımız, bu vaxtımızdır bizim. Kirayədə qalan vaxtımızdır bizim. Mən bilmirəm, bunun çarəsi nədir? Getmədiyiniz yerlər qalmayıb. Prezident aparatı deyirsən, Respublika Prokurorluğu deyirsən, Bakı Şəhər Baş İcra Hakimiyyəti deyirsən. Bu icra hakimiyyəti hər həftə gedirik. Heç birisində cavab yoxdur, heç birisindən. Heç birisindən bizə kömək yoxdur. Pilot layihədir bu. Bizdən sonra sökülən binalardır, xanım. Bizdən sonra. Bunlar görün, nə tərkilib, bu arka ilə gedən evlər hamısı bizdən sonra sökülən evlərdir. Bizdən sonra orta. Bizdən sonra, bax, yolun o tərəfində, hamısı bizdən sonra tikilədir. Amma biz 5-2 ilə keçmişik, bizim evin vəziyyəti budur. 2 ilə demişlər bizə, 2 ildə sizi köçürəcəyik. Qəşəng oturmuşduq, düzəmizi düzmüşdük, düzəltmişdik özümüzə. Gəldilər, dedilər ki, 2 ilə sizi evə köçürəcəyik, təzə eviniz olacaq. Cəmat elə birinci mən o addım attım. 5 ildir çıxırlar, hə? 5 ildir, bax, belə qalmış küçələrdə. Bəs deyil, birinə də cavab vermirlər. Bax, deyirəm, cənab prezident, niyə bizim sözümüzə heç olmasa bir dəfə bizə bir çarə qılsın da? Səsimizə səs versin də. Cəmat millət nə qədər bu küçələrdə yaşayacaq? İnanırsın, hər həftə, demək olar ki, 2 həftədən bir cəmat belə yığılışır. Heç kəsin vecinə deyil, heç kəs belə əhəmiyyət vermir. Belə olmaz axı. Ayın 20 günü biz ofisdəyik. Ayın 20 günü biz ofisdəyik. Nə qədər adam ayaq döyər, nə qədər pul dalınca. Xəzəyikamız kirayə tutmuş evi hər ay bay bizdən pul tələb edir. Biz o pulu ödəyə bilmirik. Çünki bizə kirələr vaxtında verilmir. Bezmişik, yorulmuşuq, xahiş edirik sizdən. Bu cəmaata yazığımız gəlsin. Cəmaat qalıb küçələrdə, çöllərdə. Cəmaat yaşlı adamdır, yoldaşın 73 yaşı var. Onun indi kirədə qalan vaxtıdır. Ölür, Allah haqqı deyir ki, kirayələrdən deyir, bizim evimizə yaz çıxartmayın, yazın şunu başqa yerə, gedin küçələrdə verin yazın. Kim istəyər ki, öz yanı yazı evin içində versin, heç kəs. Nə qədər adam öldü, qıldı. Deyirsiniz ki, ölmək də olmaz. Rahat ölmək də olmaz. Bəli, bəli. Təsəvvürə gətirin ki, bu qədər vaxtın içində bir dənə bizə, səsimizə səs verən olmadı. Hani bu dövlət başçısı? Bütün günü cəmat elə ancaq prezident deyə qaçır. Allah haqqı yox deyə ondan kömək yoxdur bizə. Bu pilot layihəyə kömək yoxdur onlar. Yoxdur. Bizə baxmırlar. Bəlkə də bizim səsimizi qoymurlar çatsın. Hörmətli izləyicilər, bu Nərmanov sakinləri idi. Hazırda tikilən bax bu binanın sakinləridir. 5 ildən artıq müddətdir ki, bu bina təhvil verməlidir 2 il müddətinə, amma 3 ildir ki, artıq geçir. Bu binanı təhvil alan Spark şirkətidir və Spark şirkəti hələ də binanın təhvili ilə bağlı hər hansı vətəndaşlara və vermir və eləcə də kirayələrini geçdirir. Və vətəndaşlar ənənəvi qaydada binin istəvə də artıq
bununla həmin binanın önünə yığılırlar, eləcə də icra hakimiyyətinin qarşısına yığılırlar. Hələ də onların bu mövcud problemi həll olunmamış qalır. Tikintiyə baxan o da bəlkə məsələsin. Gedək görəm. Hə, gedək bəlkə tikintinin içinə görək. Baxaq görək. Tikintiyə hazırda tikinti gedən əraziyə. Orada da görək bizə nə cavab biz çalışırıq ki, tikinti gedən əraziyə yaxınlaşaq. Görək bizə hansı mövqe bildirirlər və binanın gecikmə səbəblərini nə göstərirlər. Eləcə də siz də yayını bəyənib və paylaşın ki, daha çox insan bunu görə bilsin və xəbər olsun. Bəlkə aidiyyatlı orqanlar bu məsələ ilə maraqlanar və bu məsələnin icrasında hər vətəndaşlara hər hansı bir kömək göstərərlər. Gördüyünüz kimi vətəndaşlar da həmən tikinti gedən əraziyə doğru hərəkət edirlər. Bu hissə tikinti gedən ərazidir. Girişi yəqin ki, bu ərazidir. Sizə ki, hələ ki, bu binada heç bir təmir və tikinti işləri aparılmır. Hazırda kran belə boşdur, qalıb orada. Heç fəhlələr və ya ustalar da gözə dəymirlər. Bilmirəm, bu binanın girişi ağlandı. Bu binalardan, söhbət bu binalardan gelir. Bu bina haradandır? Şəxsən mənim burada ofisim vardı. Bax onu götürdülər. Bizə güya ev verdilər. Allah kəssin onu. Verdilər ev. Ev verdilər, evlə təmin elədilər. Amma biz istədiyimiz ki, ofisin yerinə. Amma yanıb köçürürəm ki, mən o boyda ofisimi gördüm. İndi problem nədir ki, evdə? Nə pul verirlər, nə evi tikirlər, problem nədir? Həm bir, həm bir. Hə, burdan gördüyünüz kimi yaxınlaşırıq Spark yaşayış kompleksində. Belə qapını açsan olacaq mı? Keçin, keçin. Bura çox gəlib çəkmişik. Gəl, gəl. Bura biraz çəkindir. Gəl, gəl. Yetkililərdən kim var qədər? Salam əleyküm. Salam. Televiziyadan gəlmişik. Burada yetkililərdən kim var? Yəni bu icraçı? Yaxda bina dikən. Burda neçə nəfər işləyir? Neçə nəfər fəhlələr burda? Düşə də bilər. Düşün, düşün, düşün. Baxın, neçə nəfər burda işləyir fəhlələr? Ne üçün? Ne üçün? Bir sonra 5 yıl lazımdır ki bunu qaldırasan. Hər həftə də gəlib yoxlayırıq ki, neçə adam işləyir. Gör günümüzə bax. Bizim işimiz yüzümüz ancaq budur. Cəmaatın 3 fəhlə, 4 fəhlə ilə işləyirlər. İllərlə onlar 3 fəhlə işlədirlər. Məsəl üçün, kərpiş şirkətinlə müqavilə bağlayırlar, ev verəcək. O kərpişi gətirib tökürlər, belə işləyirlər. Burada əlavə
maliyyə işinə yoxdur. Ona görə də işlər bu dərəcədədir. Buna bax, buna baxan yoxdur. Bax, çəkə bilərsiniz. Bir dənə fəhlə yoxdur. İçəri keçmək də olar. İşləyir, orada 30 nəfər işləyir. Hanı işçi yox, onlar özləri deyirlər, işləyirlər. Hanı, fəhlə nə gəcək? Şu, üç nəfər var zaten. Var mı buradan bir iclası, bir ekor falan? Abi'de gelmişik, abi'de de gelmişik. Çok işleyipler de, indi abi'de gelin. Çok işleyipler. Neyse ne kadar işleyip sizler? Bazı fermelerin de vallahi pulunu veren yok. Hiç gelin yok. Ay bala yaxşı keçəsən şəhər gəlmişdik adam yox idi. Adam yox idi. Nə oldu indi? Abi yaxşı axşama gəlmişdik. Saat 2-dən sonra bax görürəm adam da. Adam işləyir. Neçə vaxtdır? Bu da adam işləyir. Hələ bilmədim. Bir saat nədir? Qaldırmamısınız. Gəl göstər mənim ev blokumu. Mənim ev blokumu göstər hansıdır? Hansıdır mənim mənzilim? Ev bloku. Ev. Hanı çatıb mənim mərtəbəmə? Ha? Havaq da neçə ilə biləcəksin o evinə? Neçə ilə? 5 ilə? 5 ilə mən qalacağım, qalmayacağım, heç kim bilmir. Sabaha ümid yoxdur. Bu 5-ci ilə keçir. Bu tikdiyiniz budur. Bizdən sonra tikilən, sökülən binalar tikilib hazırdır. Sizin hələ gör. Harnın haradır? Bir dəqiqə misirsən, bax. Biz keçən ay bunu çəkmişəm. Yanvar ayında. Burada nə fərq oldu, bax. Onu keçən ay çəkmişəm. Nə fərq oldu bir ay ərzində? Bir aya. Nəsə var? Eyni şeydir də, so da. Nə, abiyədə çıxıblar. Eyni şeydir. Bir ay ərzində heç dəyişmədi heç nə. Sonra mağazadı deyə bunu tikib tez istifadəyə verdilər. Yəni burdan qazancları var. Bu heç bəli, bəli, bu heç planda olan şey deyildi. Burada bizə demişlər ki, sizin həyatınız olacaq, nə belə olacaq, elə olacaq. Ancaq bax, həyatda nə boyda tikilini tikiblər, qanunsuzdur. Bunları heç burada yox uydular, nə bunların planı var idi, nə bir şey. Ancaq bizim evimiz qalıb burada. Heç ona baxan yoxdur. Onların nə sərf eləyirsə, onu eləyirlər. Sakinlərin fikri olar ki, önəmli deyil. Bir fərq var. Əziz dəyicilər, biz hazırda tikinti gedən əraziyə yaxınlaşmışıq. Yetkililərdən, ümumiyyətlə bu binaya sahib olan adamlardan, tikintiyə nəzarət edən insanlardan heç kim çıxmadı və bizim də belə deyək, verəcək suallarımız var idi. Onlar da cavabsız qaldı. Vətəndaşlar da eləcə də bax gördüyünüz kimi həmin binanın həyətinə gəliblər və təhvil verilməməsiniz. Biz deməyə davam edən ən son məlumatları bizdən ala bilərsiniz. Yayımı bəyənib paylaşmağı unutmayın ki, daha çox insan görə bilsin, eləcə də yəni hansısa bir yetkili bəlkə görüb bu məsələyə reaksiya verər. Vətəndaşlar qeyd edir ki, 50 aydan çoxdur ki, bu bina 2 ilə təhvil verilsə də 50 aydan çoxdur ki, bu binada tikinti təmir işləri davam edir və bu ərazidə tikinti çox zəif formada aparılır. Vətəndaşlar onu da qeyd edir ki, ümumiyyətlə bu tikintidə ayrılan, tikintiyə ayrılan vəsaitlər mənimsənilibdir. Ona görə də binada tikinti çox asta gedir.